Gənclər və İdman Baş İdarəsi, Təhsil Nazirliyi, Müdafiə Nazirliyi və Azərbaycan Əlil Arabasında Qılınc Oynatma Federasiyasının birgə təşkilatçılığı ilə 31 ölkəni təmsil edən 16 müəssisədən 40 nəfər əcnəbi tələbə işğaldan azad olunan Füzuli və Cəbrayıl rayonlarına səfər edib. Səfər Füzuli rayonundan başlayıb, orada xidmət edən əskər və zabitlərlə görüş keçirilib. Əcnəbi tələbələr erməni vəhşiliyinə məruz qalmış qədim Füzuli torpaqları ilə tanış olub. Daha sonra Qarabağın memari incilərindən biri olan Xüdafərin körpüsü ziyarət edilib. Müqəddəs torpaqlarda dövlət bayrağı dalğalandırılıb. Gördüyünüz kimi, kimliyindən asılı olmayaraq, hər kəs burada tək yumruq olub. Azərbaycana dəstək üçün buradadır. Əcnəbi tələbələrlə birlikdə şüarlar səsləndirilib. Mali. Qarabağ Azərbaycaniyə. Azərbaycaniyə. Mali. Where are from? Mali. Mali. Yes. Qarabağ Azərbaycaniyə. Bayrağı. Thank you. Qarabağ Azərbaycaniyə. Bir Türkiye Cumhuriyeti vatandaşı olarak şu an burada olduğumuz için çok mutluyuz. Çok teşekkür ederiz. Nasırov Hamur Obekzot, Özbekistan vatandaşıyım. Burada Qərb Üniversitesinde okuyorum ve okuduğum sürece 4 yıl ərzində yani hiç inanmazdım. Yani bu kadar güzel ve muhteşem torpaqlar geri qayıtacak diye. Ve axır ki bütün Azərbaycan xalqının ve bütün Türk dünyasının xalqının niyeti əmələ açdı. Yani torpaqlar geri alındı ve bütün onlara bakmayarak hansı bir yani düşmən dövlətlərin hamısı siyasi söhbətlərə baxmayaraq hamısı yani heç Azərbaycanın qabağında aciz oldu. Ona görə də büyük və gözəl Azərbaycanı təbrik edirəm. Əvvəl kimi mən adım Ali Sidibi, Mali vətəndaşıyam. İncəsənət Universitetdə oxuyuram. İxtisas Beynəlxalq Mədəni Əlaqələr ixtisasları. Həqiqətən, əvvəl kimi mən xoşbaxtam ki, mən bir üzv bu səyahətə iştirak etdim. Ona görə hər biri təşəkkür edirəm. Həqiqətən, nə gördük ki, hər yerdə yerlər dağdılıb, o insansızlık şeyidir ve biz bunu destemeyecek. Biz her zaman beynəlxalq kanunu ve Azerbaycan yanında olacak biz ve milletimiz inşallah. Çünkü bu bizim için maraqlıdır ve mühimdir. Qılınc Oynatma Federasiyasının üzvləri Xudafərin körpüsünün önündə şou nümayiş etdiriblər. Biz bugün Azərbaycan haqqında həqiqətləri Ermənistanın, erməni belə deyək, xalqının bizə qarşı etdiyi təcavüz və vandallıq hallarını xarici tələbələrə göstərmək istəyirik ki, onlar da öz gözləri ilə bu hadisələri görsünlər. Daha sonraki dayanacaq isə Cəbrayıl rayonu olub. Tələbələr rayon ərazisindəki dağıntılarla tanış olub. Cəbrayıl rayonunda yerləşən Dostluq bulağı da ziyarət olunub. 30 ildən sonra ilk dəfə işğaldan azad olunan Cəbrayılda namaz qılınıb, dualar oxunub. Cənab Prezidentimizdən sonra ilk vətəndaşlarıq ki, Xudafərin körpüsünün önündəyik, çox həyəcanlıyıq. Ali Baş Komandanımıza təşəkkür edirik, ordumuza təşəkkür edirik. Bu uğur bugün bizim burada olmağımız şəhidlərimizin qanı və canı bahasına oldu, qazilərimizin hesabına oldu. İndi Azərbaycan gəncliyi, Azərbaycan idmançıları, ölkəmizdə təhsil alan əcnəbi tələbələr, biz bundan sonraki diplomatik sahədə, təbliğat işimizdə, Azərbaycanın işğal altına azad olunmuş ərazilərin bərpasında dünyaya həqiqəti çatdırmalıyıq. Biz Təhsil Naziri olaraq əcnəbilərlə birbaşa işin təşkilində məsul bir qurum olaraq əcnəbilərin Cocuq Mərcanlıya səfərini, hərbi qənimətlərə səfərini təşkil edən bir qurum olaraq paralel olaraq bu tarixi missiyanın tərkib hissəsiyik. Və bu gün bilirsiniz ki, artıq 31 ölkədən 40 əcnəbi tələbə məhz bu anları yaşayır
Onlar həm ölkəmizdə yaşayır, eyni zamanda onun sosial həyatında aktiv iştirak edir və paralel olaraq onların məhz bu anları öz gözləri ilə görməsi bizim üçün vacib bir faktor idi ki, məhz onlar da öz ölkələrinə qayıtdıqda və yaxud da sosial mediada aktiv fəaliyyət göstərərək Azərbaycanın həqiqətini digər ölkələrə də çatdırsınlar. Raqif Abbasov Cəbrayılın tam mərkəzinə bayrağı bəli. Bəli, mən təsiratlarınızı almaq istəyirəm. Fərəhdir, hərbiçilərimizlə, təhsil işçiləri ilə, gənclərlə bir yerdə çox duyğulandırır. Allah cənab prezidentimizə can sağ versin, ordumuzu qorusun, əskərlərimizi qorusun, şəhidlərimizi Allah rəhmət eləsin. Kəmalə Təyərqızı, Müqabil Bəbirxanov, Səs TV.